Aşıq əlini çəkməyə gəlib Ay Zaur gecənin bu vaxtında. Əli! Kənd yerində bu cürə haylayırlar. Əli, ay Əli! Qapı açıldı, nəhəng bir oğlan məni qarşıladı. Əli tapdı oğlu. Bəli. Soruşdum yolda, dedim ki, Əlinin evi hardadır? Niyə qışqır-qışqır danışıram, yavaş danışım. Dedim ki, Əlinin evi hardadır? Eşidən olmasın da, onu yavaş-yavaş deyim. Dedim ki, Əlinin evi hardadır? Dedi, hansı evini soruşursan? Ha? Gəl, gəl. Əli, doğrudan bu ev döyməmcilərin bu evdir, yoxsa başqa evlərin eşlərin var? Evimiz var, indi yaxın kim olubsa. Kənd adamıymış yoxsa? Kənd adamı indi bura kənd deyir, qəsəbədir. Bakının yəni kəndlərindən sayılır. Bakı şəhərinin o rayonlarından biri də bu Qaradağ rayonu, böyük rayonlardan biridir. Qaradağ rayonu, oranın Qobustan qəsəbəsidir. Yəni, bura kənd deyil, qəsəbədir. Olsun, qardaş, 4 evin olsun, 5 evin olsun, alın zəhməti ilə qalmaq. Mən bir söz deyim. Yox, ev deyəndə Allah qismət eləsin, ev alaq, eşi alaq, tək ki, çöldə yaşayanımız olmasın, tək ki, evlər çox olsun, hamının evi olsun, isti ocaq olsun. Bu tərəfə keçək, yoxsa bu tərəfə? Hə, bəlkə bu evlərdir, 1, 2, 3, bəlkə mən... Hə, bir həyətdə düzdür, 2 ev var, 10 deyil. Sizin yoxsa 5-6 qardaşsınız? Yəni, bu ailə... Az qaldı, yıxılasın, ev yox, kes. O qədər danışırsınız ki, yazıq, sizin günahlarınız operatora düşəcək. Operatora düşür. Hə, hələ, qardaşların hamısı bir yerdə yaşayırsınız, yoxsa? Bəli, bir yerdə yaşayırsınız. Adlar qardaşların? Birinin adı Muraddır, birinin adı Vüqardır. Onlar nə işin sahibidirlər? Özlərinin öz işləri var da. Sən necə oldu ki, sazı sinəvə bastın, aşıqlıq eləməyə başladın? Əli, atavın bildiyimə görə imkanı var. Yəni, belə kasıb ailədən də deyilsən, nə inirdin sən? Birinci ilə xoş gəlmişsiniz, gəlin keçə içəri. Gəl. Xoş gəlmişsən. Əli tapdıq oğlu. Operator yaman gülmək tutub, yün. İndi özə hansı kasıb belə otaqda otağa saldı bəli. Yəni, deyir ki, o birisi tərəfə yoxsa, bu tərəfə gedək. Allahın verəndindən var Allah şükür, yəni yaşayırıq, gəl əyləş sağ ol. Aşıq kimi danışma, qadan alım, elə belə dost kimi oturaq söhbət edirik, nə var, nə yox? Sağ ol, sən necəsən? Sağ ol, bir də mikrofonu tut, bir qəşə bir şeirdir, aşıq nə deyər? Deyir, salam verib bir məclisə girəndə böyükdən kiçiyə nəsiyyət gələk, şeir deyir, bu ustad namədir. Ədəbərkan yol tarix bizimdir, nəsil və nəslə icabət gərək. Adam olan özünü tutmasın yekə, yeriyib yerişindən çıxmasın şəkə. Aspara yiyəndə doya əl çəkə, midan tikəsində qənaiyyət gərək. Hər kəs öyd verir uşağına, uşaq ata-ananın soluğu sağına. Ata-ana da onların işmən ağzına, çəkilə pünhanlarda xoş söhbət gərək. Dünya dedikim bağıdı bağı, axıb heç bir yana çıxmı bayağı. Cahıllıqdır, bəsdir, qubalı tağı. Bundan sonra bizə ibadət gərək. Neçə evladın var, Əli? Mənim üzr istəyirəm bütün böyüklərdən. Bir evladım var, bir qızım var. Burada da evladın? Gəlin ki, gələr. Baxçada olmalıydı, amma gələr. İki yaşı var, maşallah. İki yaşı var artıq. Allah saxlasın. Allah bütün babaları saxlasın. Belə boylu, buxunlu bir oğlan nədən qorxa bilər? Qorxduğumuz Allah taladır. Qaldı ki, belə... Allah qorusun da, başqa mən qorxmaq deyəndə nədən qorxacaq? Bir ömürdür də Allah tala verir bizə. Babbalaca ucubur belə iğnədən qorxsun. Yadındadır, babbalaca iğnədən. Harada? Yadında deyil. Hə. Gürüstan həkim iğnə vurmaq istəyir sənə. Gürüstan həkim. Buradan Gürüstan xanımı salamlayıram, böyük sənətkarımız, dostumuz. Gəl xatırlayaq, keçid edək o illərə, o anlara. Şin düşün, bu qarşıq vaxtında sənin də ürəyin ağrımağa vaxt taxtı. Deyirəm Əli. Səni bu iğnə ilə bəlkə bir dəfəlik... Mən Gülistan kimi vəfadarım var mı? Otur. Əli, otur iğnə vuracaq. Yox, mənə lazımdır, mənim sağaldım artıq. Əli, Əli! Boyun, buxunun, boyun nə qədərdir, bilirsən? Boyun 1.87 olmalıdır, 1.85-dən yuxarıdır. Çəkin? Çəkim olar, 130-125 belə. Vura bilirsən, şillə belə. Ya, biz aşıqıq, biz sözlə vururuq adamı. Hər dəmədən kimsə nəsə qəlbi və deyəndə kiməsə zəng elətdirib o məsələni bağlatdırırsan yoxsa? Yox, biz qanun var, çərçivəsi var hər şey. Əli, kim idi, kimlə söhbətin düşmüş sənin? Düzünü deyir, onu siz deməsin, özüm deyəcəm. Deyinən də, onda mənim yadımda deyil. Allah yadımda deyil. Yox, yəni mənim... Bilirsin, özün at belə... Bir sənətərdir, zaur, biz həyatdır da, yaşayırıq. Nə demiş sənə, üstünü örtəcəm, adını deməyəcəm.
Sən öl deyirəm, demeyeceğim. Bilmiyorum axı kim deyirsən. Yo. Bu elə belə gülüşdü, yəni. De görüm. Bir şey olmamışdı. Aha. Bildim mən kim deyirsiniz, amma... Elə bir şey olmamışdı. Sonra... Nə sözü səhv gəlmişdi, yoxsa nəsə hristəmdirilmişdi sənə? Biraz anlaşılmamazlıq olmuşdu aramızda. Sonra özü də səhvin bildi, yəni belə də. Yəni. Üzr istədi sonra? Ya, üzr istəmək deyəndə yəqin ki, indi səhv eləyən insan üzr istəməlidir. Nə inəmişdi, çaşmışdı sənə qarşı yoxsa? Yox, estağfurullah. Gəl, zav, başqa söhb edin. Yox, danış, bir məsələ var ona görə. Yəni, adını deməyəcəm, narahat olma. Yəni, nə idi? Valla, sən öl dedim. Demeyeceğim adını. Bu hardan bildi bunu? Olub da. Bu olub ya, prosto bu yani müəyyən şeyler var ki, ne mətbuata çıxır, ne bir heç bir yer. Sən hardan bilsən, mən o maraqlıdır. Olub olmuyor belə bir şey. Olub, amma mən bir səhvə yol vermişəm. Səndən qabaq kamera çəkənin gəlmişdi, ola bilsin o yanda danışmışam. Aha, demişdi. Ha. Bət bilmiyorum, hamısı mənə işdir, qardaş. Nə idi, nə məsələ idi, görək, nə olmuşdu? Yaxşı oldu sonra. Axır bilirəm, yaxşı oldu. Nətər oldu? Cəxin oldu, yəni sakitləşdirmirsən, demirsən sənin yerin buradır qardaş, mənim yerim də baba buradır. De qardaş, nə olmuş, nətər olmuşdu? Heç bir şey. Yəni bir el şənliyində olan bir şeydi. Aysa, aha. Bir-birimizi anlamamışdıq, o biraz yola biçin. Yox, yuxarıdan getdiyəndə insandı da, biraz əsəbləşdi. Sonradan gördü ki, yox, yəni... Hər şeyin öz yeri var. Hamımız dostu, qardaşıq, hərə bir parça çörəyin qazanmaq üçün çıxır bu, yəni bu işlərə, bu toylara, bu eşənliklərinə. Qardaş, bu sənət bizə verilib ki, çörəyimizi qazanaq, hər kəs öz çörəyinin, öz sənətini nümayiş etdirir. O demək deyil ki, gəlin, bugünlərim mən də bir üzr istəyirəm, böyülük eləyim, başı yekəlik eləyim ki, mən beləyəm, mən eləyəm. Mən vuraram, mən çataram. Bu yaxşı bir şey deyil. Barışdınız indi də danışırsınız? Biz yenə də danışırıq, dostluğumuzda davam edir həmin insanla. Əli çox belə deyir ki, yəni Əli yaxşı olandı. Biləndə ki, bugün əlini çəkməyə gəlirik, çox uşaqlar dedi ki, əlinin reklama ehtiyacı yoxdur. Özü də o neyinir bu sənətdə olub. Atasının da yaxşı işi gücü var, yaxşı imkanları var. Belə eşitmişəm vallahi qardaş. Yəni kim dedi sənə? Mən bir söz deyim, zar. Hər kəsin öz işi var. Yəni, ata yəni insan, öz atalığında? Ata öz atalığında, qardaş öz qardaşlığında, hər kəs öz işini dalıca gedir, mənim də dolanışacağım bu sənətdir. Bu sənətdir, bəli. Yəni, ay, bugün deyim ki, yox, mən şəxsən, mən bu sənətdən dolandım. Neçə ildir bu sənətdə sən? Mən artıq, yəni, ustad yanına gedməklə, Allah ona can sağ versin, Aşıq xan Musa Musayev Qobustanda yaşayır hal-hazırda. 90-dan yuxarı yaşı var. Maşallah. Allah ömür versin ona. Ustadım Aşıqan Musanın yanına gedəndən hesablasa qardaşı bir 16 il, 15 il. Əlim, bax, efirdə baxırlar tamaşaçılar. Görürlər ki, Əli həm sazı sinəsinə basıb ifa eləyir, həm də gözəl rəqs eləyir. Amma hərdən baxanda deyirsən ki, bu belə bu köhlükdə bu necə hərəkət edir? Bu doğrudan da çoxları üçün çox maraqlıdır. O hər kəs maraqlıdır. Sözün açığı mən ilk dəfə verilişlərə çıxanda kim məni gördü, oxumağımdan danışmırdı, rəqsimdən danışırdı. Sonra bir ara, biraz ara verdim rəqslərə. Dedim ki, biraz oxumağımla məşğul olum. Amma oxuyandan sonra artıq hamısı qarşı bir-birinə. Biri rəqsimi bəyənir, biri oxumağımı, biri saz ifamı bəyənir. Belə, biri mənim oturuşumu, duruşumu səhnədə, özümə aparmağımı. Aşıq belə olmalıdır, Əli? Aşıq... Bir el ağsaqqal deməkdir. Aşıq o demək deyil ki, bir yəni sazı aldın əlivə oxudun və yaxud da ki, bir oynadın, yaxud da xalqa bir iki musiqi çatdırdın, çıxdın, getdin, bu aşıq demək deyil. Aşıqdan tərbiyə götürür uşaqlar. Elin hansısa bir çətin günündə aşıqdan məsləhət alıblar. Var mı elə aşıqlarımız indi? Var, müəyyən aşıqlarımız var. Amma yox demək olmazdı, amma var. Bir nəfərə soruşmuşdum, demişdim ki, xanımdan aşıq olar mı? O sərt cavab vermiş. Səndən soruşaq əlindən. Xanımdan olar. Olar, ha? İstəmirsən özü yəni, sözə söhbətə salmağa. Sən necədir? Niyə görə mən kimsə deməliyəm ki, yox olmasın? Niyə pisliyib əyəm bu günləri Aşıq Zülfiyə, bu günləri Telli xanım Borçalı? Nəyi pisliyib Gülarə xanım Azaflı?
Yəni Gülarə xanım qadınlar içində ustad sayılan aşıqlardandır. Hər hansı bir yolu var. Aşıq əlinin yolu necə bir yoldu? Aşıq əlinin yolu məndə bacardığımızı yəni göstərənik. Bir də mən bir xasiyyətim var ki, mən demirəm bunu, yəni hansısa tamaşaçı deyil mənə. Yəni tamaşaçılar deyib ki, səndə repertuar seçimi düzgündür. Yəni məsəl üçün, yəni nə oxuduğunu bilirsən, hə? Bəli, hansı yerdə nə oxuduğumu. Nə oxuduğumu bilirsən, yox, hamısı. Amma hansı yerdə nə oxuduğumu bilirəm də. Zaurun bu günləri verilişi məsəl üçün deməli, gülməli, biraz da ciddiliyi var da bu verilişdə. Burada elə bir mahnı seçməlisən ki, bu mahnı yəni həm verilişə uyğun olsun, həm tamaşaçı, bu Zaurun öz tamaşaçısı var. Təbii. Hər bir verilişin öz tamaşaçısı var. Ona görə də onu elə seçmək lazımdır ki, hər bir verilişə uyğun bir musiqi oxuyasan. Şeirsə deyirsən, məclislərdə yoxsa elə aşıq şeir deyərdə. Aşıq həm də dastan da söyləyir, amma sən söyləyə bilmirsən. Söyləyə bilmirəm. Yəni hansısa vaxtı gəldin bir verilişə ayırdın ki, ay Əli, gəl bizə dastan söylə, söyləmədin. Bunu bilirsən dastan. Dostan bildiyim qədər bilirəm də. Yəni bu günləri görürsüz ki, hal-hazırda elə bir imkandır ki, ehtiyac yoxdur. Ehtiyac yoxdur. Ehtiyac var əslində. Amma tamaşaçısı yoxdur. İstəyəni yoxdur. Gəlin bu günləri yəni dastan söyləyən aşıqlarımız da çox azdır. Barmaq sayılandır. Həqiqi mənalı. Yoxdur. Yox, var. Kimi var, deyəsən, hələ. Məsəl üçün, bax, bizim Şirvan aşıqlarından Aşıq Ağa Murad, Aşıq Yanvar, Allah canını sağ eləsin. Yəni, Vüqar Mahmudoğlu var, aşıqlarımız var. Aşıq Abbas Musaxanoğlu, siz onu çəkmişsiniz də. Şıx Zərlidə qalır, Şirvanlıdır, Şirvan. Dastan söyləyəndə, dastan söyləyəndə sazın ucu harda olur? Bu tərəfə olur yoxsa arxa tərəfə? Bilirsiniz necədir? Hər bir elin öz davranışı var. Məsələn Şirvanda həmişə sazı həm belə qoyardılar. Yəni sazı keçirdərdilər yana. Bir də görürsən ki, ələ götürüb məsələn dastan söyləyib. Variantlar var da, bəli. Bu qədər. Vəssalam. Əli, istəyirəm ki, sənin bir ustadığın yanına gedək. 90 yaşında bir kişinin oturuşuna, duruşuna, bir söhbətinə qulaq asaq. Bilmirəm, necə danışacaq, nə deyəcək səndən? Biz xəbər göndərərik inşallah ustada. Əyəmləri mümkündürsə, hə, alındıra bilsək, o ustadın qonaq olmaq mənim üçün də siz üçün də yəqin ki, şərəf olar. Bir 5 dəqiqə bir çəkiliş eləyək, sonra qayıdarıq Əlinin məclisinə. Biz onu ziyarət edəcəyik. Biz onu həqiqi mənada Şirvan aşıqlarının içində ən güclü dastançıl aşıq olub. Şirvan aşıqlarının içində ən güclü dastançıl aşıq olub. O insan meydana girəndə Koroğlu dastanını elə deyərdi ki, və dastan deməkdə bu xüsusiyyətlər də var, dastanı deyir, həmən obraza girir, Koroğlu obrazına girmək lazımdır. O Xan Musa kişi də, Allah ona can sağlığı versin, Aşıq Xan Musa da, ustadımız da elə bir yəni, obraza girərdi ki, elə bilərdin ki, bu dəqiqə Koroğlu bu meydandadır. Əlinin ustadının evinə gəlmişik. Bəli. Ki, 90 yaşlı babanı da çəkək. Adı nədir? Aşıq Xan Musa Musayev. Ustadımızdır. Hal-hazırda 90 yaşında yaşayır. 90-dan keçib səhv etmirəmsə. Necə buyurun. Oldu Əli? Onun, bu kişi ilə gəncədən bir tanış oldun. Usta, salam əleyki. Əleyküm salam. Nə tərsiz? Çox sağ olun. Bakıdan gəlmişik. Xoş gəlmişsiniz, səfa gəlmişsiniz. Siz belə həmişə gələsiniz, həmişə belə şən-şən şeylər çəkəsiniz, cəmaatın gölün, xalqın rəhahın, artırasınız. Sizin də belə göylüyüz, elə olsun ki, o mələklər göydə pur-pur-pur şey deyilir, çox göğəsinlər. Sağ olun, aşıq, çox sağ olun. O kimi ürəkləriniz göydə oynasın. Bu nətər öyrətdiniz? Döyə-döyə. Döyə-döyə. Eşitdiyi qədər tamaşasında bu cür olub. Deməli, Əli uşaq vaxt 4 yaşında ürəyində problem var imiş. Bəli. Bunu cərrahi yolundan aradan qaldırırlar. Sonradan Əli oxumağa yəni baş qoşmur. Evdəkilər də deyir ki, xəstə uşaqdır, oxumaqsa. Deyir, yoldan bir gün aqsaqqal keçirmiş. Atası bəli, deyib ki... Ustad Aşıq Xan Musa kişi keçirdi. Aha. Mən də onda çox uşaq idim belə bir yəni o da. Deməli biz sonra Aşıq Xan Musa ilə görüşəndən sonra atam
Məsləhət olucu ustad dedi ki, qoy bir 10 gün yanıma gəlsin, getsin. Baxın, görüm ondan aşıq olar, olmaz. Ondan sonra mən sənə bir hə cavab verirəm.